Kohta bir sene. Ha. Hemen profesör korpusun adı Ha, bari bari. Bari bari. Hemen sonra bari. Hemen havuzun adından bari. geriye bu havuzun başına kimi gelenler olacak. Ha? Ancak bir oradan Allah spantala geri kaytarıyor onu. Diye niye değil senin yolundan söndüler. Ha. Yani orada rafiziler de mi orada yoksa öyle ümumi öyle bir dertçiler var mı? Rafiziler mi? Ha, yani oraya geliyor. Rafiziler yok falan. Rafiziler yani ben onlar onlara orada yeri yoktu. Evet, sağ ol. Ona kim gelip kaydanlar kimdi ben onlara? Bir dertçiler oldu. Ha, o cehenneme tezden gönderler. Bakın. Gelip çatan yani o hal. Kövser havuzundan kimler ki su içecek artık. Ona gelip çatan da. Melekler koymayacaklar onları. Çünkü onlar tanınacaklar. Bakın. Kıyamet günü. Kıyamet günü. Müslümanlar müminlerle bidət ehli seçilecek. Bidət ehliyle Müslümanları ayıran amillerden biri mesela dəstəmaz əzalarından müminlerin nur vermesi. Necə Peygamber sallallahu aleyhi ve sellem deyir, ümmetin kıyamet günü hurreli ve tehcilli gelir. Dəstəmaz əzalarından nur saçan. Ama bidət əhlində vesaire bunlar olmayacak. Ve bidət əhli seçilecek. Ve melekler onları danlayacak. Böyle seçimini götürecekler ve koymayacaklar ki Peygamber sallallahu aleyhi ve sellemin o havuzundan içmeye. Çünkü o havuzdan su içen daha bir de artık xilqət değişilecek. O cennet əhlində olan xilqət o adama geçecek artık. Məsələn, acıma olmayacaq, qocalma olmayacaq, susama olmayacaq və s. Başqa keyfiyyətlər var, çeşitli. Və artıq xilqəti dəyişəcək insana o suyu içməyi nəticəsində. Hətta bir damcı kimə nəsib olsa ondan içməyi, bir damcı. O ona kifayət edəcək. Yəni, onda rafizilər bir də təhlil deyilər, yəni nəsələr onda rafizilər? Bax, var şiyələr, var rafizilər. Şiyələr İslam ümmətinin içindədir. Rafizilər dışındadır. Onda şiyələr bidət əhlidir. Bidət əhlidir, bəli. Onda şiyələrlə bu sufilər zatlar gəlib, yəni o havuzun başından qaydıyaqlarda onlar hadis yapmışlar. Valla bidət əhli onlar orada qeyd olunmur filan hansı məhzəb zat. Orada qeyd olunur bidətçilər, onlar şeylər qoymayacaqlar, mələklər qoymayacaqlar. Onları seçib əneyi götürüb. Ben onu bilməzdim. Yani onda rafizilərlə var ki, onlara ayaq basmayın. Təbii ki, yox. Təbii ki, onlar, çünki onlar küfrani etiqadlara etiqad edirlər, qardaş. Sahabələrə tənə edirlər. Peyğəmbərin zövcələrinə tənə edirlər, yəni. Kim belə bir etiqaddadırsa, o Peyğəmbərin havuzundan içəməz. Bax, Peyğəmbərin sünnətindən imtina edirlər, qardaş. Alimlərimiz ittifak edib də, onlar ümmətdən sayılır. Əlbəttə ümmətdən. Hətta deyəndə ki, sünnət deyirlər ki, siz sünnüsüz deyəndə sünnətdən söhbət edirsiniz. Ha, yəni. Şiyə deyəndə qəsd olunur, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm-in sahabələrini söyməyənlər. Ha, bəli. Sözlərini söyməyənlər. Bəli, bəli, bəli. İndiki vaxtda yəni hamısı bir sayılır. Yox, var elələri var. Nə üçün yox? Bu cəfərlilər deyilənlər, onlar sahabələri söylemirlər. Yox, var elələri. Məsələn, onlar, çünki baxın, sahabələr, bilməliyik ki, Allah subhanət hala nə cür nə ki, Peyğəmbəri seçib, Peyğəmbərin ətrafında olan kəsləri də Allah subhanət hala seçib onun üçün. Və ancaq Peyğəmbər üçün deyil, bizim Peyğəmbər üçün deyil, həmçinin o bir Peyğəmbərlər üçün. Hə, o cəmaatın içində müəyyən cəmaatlar ola bilər ki, o seçimə layiq olmasın. Misal üçün, gətirirlər dəlil Nuh aleyhissalamın zövcəsi və ya Lut aleyhissalamın. Hə, tamam. Amma onlar layiq olmadılar. Bəli, Peyğəmbər sallallahu aleyhi ve sellem də vaxtında olur. Məsələn, bir qadınla evləndi, yanına girəndə qadın dedi ki, sənin şərindən Allaha sığınıram. İmtina elədi. İstəmədi yəni. Peyğəmbər sallallahu aleyhi ve sellem keçib getdi, çıxdı, getdi yəni. Girmədi yanına. Elə yəni ayrıldılar.
Yəni Allah Subhanahu taala həm peyğəmbərin zövcələrini, həm sahabeləri onun üçün seçib. Və sahabeləri ona hep yardım ediblər. Məsələn, böyük sahabeləri götür. Yəni sıra ortadadır tarix, peyğəmbərin tarixi. Bilirik. Yəni baxın görün orada Hazreti Ebu Bekir, Hazreti Ömer, Hazreti Osman. Hele peygamberin vaxtında. Hele ben sonra demirəm. Xalifə olanda mesela büyük torpaqlar fethedildi. Mesela. Ebu Bekir'in vaxtında mesela Irak'ın cənubu fethedildi. Beytül Maqdis'e yaxınlaşdılar. Hazreti Ömer'in vaxtında radiyallahu anhu Misir feth olundu. Evet. Beytül Maqdis Quds fethedildi. Şam vilayeti fethedildi. Irak fethedildi. İran fethedildi. Azerbaycan fethedildi. Afganistan fethedildi. Sind vilayeti fethedildi. Mavera-ün-Nəhr, yani indiki Orta Asiya fethedildi. Böyük arazilər yani fethedildi. Yani Çin ölkəsinə yaxınlaşdı müsəlmanların dövləti, xilafəti. Bu dəqiqə bax, fikirləri siz nə deyin, ancaq görəndə adamı. Bir dənə ancaq. Yani belə bir dönəmdə, belə bir dönəmdə. Bunu xəlifə olub bu adam. Düzdür. Bu adam böyük tövbələr verir İslam'a. Yani. Deyir 12 imam. Deyir. Yani indi bunun şey olunması yani tabii ki küfürdür yani. Evet deyir ki 12 imam deyir. Şeydir, 12 imam deyir, deyir bütün peygamber, deyir, Muhammed peygamberden başka bütün peygamberlerden deyir əsfəldir üstündür. Əsfəldir. Yani. Düzgün deyil yani. Yani, yani onu deyirsən ki hardadır da yani onda birinci gerek 12 imam deyir da belə olar. Deyir yox deyir belədir ki on deyir, Muhammed Peygamber Sosan deyir ki, onlar deyir, əsfərdilər, onlar deyir... Çünkü peyğəmbərlik məqamı yüksəkdir. Adındır, o imam ki, məqamı ki, onlarda var, o peyğəmbərlik məqamına şey ola bilməz. Yəni, birincisi, o şişirdilib, çünki o imamlar özləri heç o itiqada eytiqad eləməyiblər. Adındır, nə məsələn, Muhammed Əl-Baqir, nə Cəfər Sadiq, onlar... Onlar 12 imam etiqadına etiqad eləmiyiblər. Onların dilindən o uydurulan rivayetler ki var, hansı ki dillər nə bilim biz 12. Onlar hamısı boş şeydir yani. Əlbəttə ki bir daha. Heç bir şey yoxdur. Keçərliliyi yoxdur onlar. O, sadəcə onlar onlara tabi olurlar. Çünki onlar onun üzərində qurub etiqadlarını. Yaşar yoldaşı, rafizili sözünün lüğəti mənası nədir? Yani tərk etmək. Rafada. Nəyə görə onlara verildi o ad? O ad verilib onlara imam Zeynal Abidin, Ali İbni Həsən, Ali İbni Hüseyin, onun vaxtında o dərs keçərkən gəliblər, deyiblər ki, sual veriblər bir qrup. Onlar deyib ki, bəs Əbu Bəkir və Ömər barədə mövqeyin nədir? O da deyib ki, bəs Allah onlardan razı olsun, onlar müsəlmanların əmirləri olub. Əmir əl-müminin olublar. Belə deyəndə onlar durub çıxıb gediblər, o məclisini tərk ediblər. Və o da onların dalıca deyib ki, Rafat Tumuni, məni tərk edənlər, mənim məclisimi tərk edənlər. Və bu ad oradan qalıb. Belə bir hədis var mı, qardaş? Yəni, Əmir radiyallahu haqqında, onlar haqqında söz demək. Necə? Əli radiyallahu anh deyib ki, vaxt gələcək, zaman gəldikdə bir qövüm gələcək deyib ki, onlar da rafizlər olunacaq. Mənim adlar olacaq ki, məndən... Yox, o barədə var, o barədə var. Məsələn, şeydə var. Nəhcül Bəlağada var, Əlinin kəlamlarında. Həmçin Peyğəmbərdən hədis rivayət olunub o barədə. Deyir ki, ey Əli, bəs iki dənə Əli... Deyir ki, mən Peyğəmbərdən eşitdim, Nəhcül Bəlağada var. Deyir ki, İki dənə qövüm sənə görə qiyamət günü peşman olacaq. Biri səni şişirdənlər, biri də səni alçaldanlar. Şişirdənlər, rafizlərdir,
alçaldanlar da nasibilərdir. Nasibilər. Hansı ki, məsələn, söyürdülər əhli beyti. Aydındır. Ha. Onlar da bir məzhəb idi. Onların məzhəbi var idi. Xavaricilərin bir qoludur. Ha. Onlar kafir deyil. Ha, onlar deyirlər kafir, yani təkfir edirdilər. Ha. Səfərdə şərait varsa, namazı 5 vaxt qılmaq olan, və yaxud da səfər şəraitdən asılı deməkdir. Orada baxır vəziyyətə. Əgər imana 3 vaxt qılınması imanın zəifləməsinə səbəb olarsa, 5 vaxt qılmaq olar. Nə cür qılmaq olar? Məsələn, məscidi ziyarət edərək, məscidləri. Çünki məscidlərizdə namazlar qılınır, bütöv qılınır. Aleyküm salam. Bütöv qılınır, yəni 4 rükətli qılınır da məsələn. Nə deyilmi? Sən də onlara tabi olaraq və vaxtı vaxtında qılmaqla bu cür eləyə bilərsən. Sünnətləri də, sünnətləri də hərdən qıla bilərsən yəni. Çünki o hökum əsas yolda səfərə olana aid. Əgər sən gəlib bir yerə yerləşmisənsə, yolda deyilsən, aydındır? Artıq yerləşmisən, amma səfərdəsən. Eləyə bilərsən onları, məsələn, sünnətləri də hərdən qıla bilərsən imanın artması üçün. Aydındır? Çünki nədən səfərdə ibadətlərin sayı azaldılıb? Yola görə. Çünki yolda olanda bir şey var. Məşəqqət var, çətinliyi var. Elədir, hep gedirsən, yəni ona görə 4 rükətli namazlar düşülüb 2 rükətə və namazlar birləşdirməyə imkan verilib. Üstə gəl, nafilə namaz, ratibə namazlar tərk edilir. Hə? Bəzilərindən başqa və s. Bu da əsas yola görədir bu, yolun çətinliyinə görə. Amma gəldim, bir yerə yerləşdim. Eləyə bilərsən onları. Yəni, iştaha sahibisən. Eləyə də bilərsən, eləməyə də bilərsən. Hə, indi sual, əgər seçim imkanına qalsa ki, hansı əfsəldir eləmək, hə, yəni tərk eləmək əfsəldir. Yəni, qısaltmaq əfsəldir. 3 vaxt qılmaq əfsəldir, aydındır. Amma əfsəl olaraq onun olmasına eytiqad edərək, hərdən əməl eləyə bilərsən onları. Aydındır. Hərdən məsələn 4 rükət qılmaq olar. Aleksan, yolda olmayanda. Yolda olanda o başqa, yolda mütləq geri saldırsan. Aydındır. Çatdı fikri? Tamam. Peyğəmbər sallallahu aleyhi ve sellemdən varid olubmu səfərdə sünnət qıldırmaq? Sübh namazı ilə vitr namazı. Ratibələri. Həm də sübh namazının sünnəti ilə. Yox. O da ratibədir də, qardaş. Bildiyim. Yəni sübh namazının onu demirəm. Qeyrilərini. Hə, qeyrilərini. Yox. Yox. Gəlməyir. Gəlməyir. Yalnız vitri qılıb və şey qılıb. Sübh namazının ilk sünnəti. O da iki qılıb, bir qılıbsan, yoxsa cəsir qaldı. İki qılıb, bir qılıbsan. Vitir? Hə. Elə demir mi? Elə demir mi? O bir şey sual edeyim. Daha ki, o sən çəkdin. O da məsələn, birini gəl Adəm Əleyhisselamın yanında deyir, vay nəfsim, vay nəfsim. Yani, bu cür gəlir hədisdə də. Yo, cəmaat gəlir. Cəmaat gəlir. Cəmaat gəlir. Amma eşitdiyimə görə belə də gəlir. Gəlir, birini deyir, vay nəfsim, vay nəfsim. Sonra gedir, Musa, Musa deyir, həmin şey deyib. Sonra İsa deyir, həmin şey deyib. Belə yəni eşitmişəm.